Fevralın 2-sində Gənclər Günü münasibəti ilə Təhsil Naziri Mikayıl Cabbarov Beynəlxalq Fən Olimpiadalarının qalibləri ilə görüşüb. Görüş iştirakçılarını salamlayan Təhsil Naziri Mikayıl Cabbarov Gənclər Günü münasibəti ilə Beynəlxalq Fən Olimpiadalarının qaliblərini təbrik edib, onlara daha böyük nailiyyətlər arzulayıb. Nazir Fən Olimpiadalarının ölkə üçün əhəmiyyəti, gələcək elmi potensialın inkişafı, elm və innovasiyanın tətbiqi, ölkənin beynəlxalq aləmdə tanınması, gənc alimlərin yetişməsi baxımından əhəmiyyəti haqqında fikirlərini bildirib. Beynəlxalq Olimpiadalarda daha geniş təmsil olunmaq üçün Respublika Fən Olimpiadalarında şəffaflıq və ədalət prinsiplərinə əməl olunduğunu vurğulayan Təhsil Naziri 2014-cü ildən bu istiqamətdəki yeni yanaşmaların kütləviliyin artmasına təkan verdiyini nəzərə çatdırıb. Təsadüfi deyil ki, 2015-ci ildə Respublika Fən Olimpiadalarında 22 min şagird iştirak etmişdisə, 2016-cı ildə bu rəqəm 27 minə yüksəlib. Bu təhsil tariximizdə rekord göstərici olmaqla bərabər həm də şagirdlərin prosesi olan inamının təzahürüdür. Bilik yarışlarında qazanılan uğurların ilbəil artdığını söyləyən nazir 2015-ci ildə də beynəlxalq olimpiadalarda yüksək nəticələr əldə edildiyini bildirib. Riyaziyyat olimpiadasında 106 ölkə arasında 48-ci yeri tutmaq, Asiya fizika olimpiadasında və beynəlxalq biologiya olimpiadasında uzun fasilədən sonra yenidən medal qazanmaq da sevindirici haldır. Bu ildə bu uğurlar davam etdirilməkdədir. Gənclərin elm olimpiadasında 2 gümüş və 3 bürünc, Qazaxıstanda keçirilmiş Jautikov olimpiadasında 7 medalın qazanılması ölkəmiz üçün yaxşı nəticədir. Ən yaxın məqsədim Respublika Olimpiadasının növbəti mərhələsində iştirak edib yüksək nəticə göstərmək. Daha sonra isə aprel ayında keçiriləcək Azərbaycanın iki dəfə iştirak etdiyi Avropa Qızlar Olimpiadasında iştirak edib yüksək nəticə göstərməkdir. Qazaxıstanda keçirilən beynəlxalq Jautikov Olimpiadasında fizika üzrə iştirak etmişəm və bürünc medal qazanmışam. Gələn səfərki olimpiada Hong Kongda keçiriləcək. Bu Asiya olimpiadasıdır. İnşallah orada iştirak edib respublikamızı yaxşı təmsil edə bilərəm. Özümün isə gələcək fikirlərim belədir ki, mən raket mühəndisi olmaq istəyirəm. Aeronavtikaya böyük marağım var. Xaricdə təhsil alıb bu həmin sahəni Azərbaycanda inkişaf etdirmək üçün əlimdən gələni edəcəm. İlk dəfə yeniyetmələn beynəlxalq elm olimpiadasında iştirak etdim və ilk dəfə iştirak etməyimə baxmayaraq bürünc medal qazandım. Bu il keçiriləcək beynəlxalq kimya olimpiadası və Mendeleyev olimpiadasına da qatılmaq istəyirəm və buna görə daha çox çalışacağam. Özüm isə təhsilimi xaricdə davam etdirmək istəyirəm. Amerika və yaxud da Kanadada kimya mühəndisliyini oxumaq istəyirəm. Beynəlxalq olimpiadalara hazırlıq işinin genişləndiriləcəyini bildirən nazir, gələcəkdə daha çox medalların qazanılmasının hədəfləndiyini qeyd edib. Qeyd olunub ki, Təhsil Nazirliyinin bu istiqamətdə gördüyü işlər çərçivəsində beynəlxalq olimpiadalara hazırlıq üzrə 3 mərkəz yaradılıb. Şagirdlərin hazırlanmasına daha müfəssəl yanaşma ortaya qoyulub. Ən yaxşı müəllimlər bu işə cəlb edilib. Sonra Təhsil Naziri məktəblərlə söhbət edib, şagirdlərin gələcək barədə fikirləri, arzu və düşüncələri ilə maraqlanıb, onların suallarını cavablandırıb. Tədbirdə olimpiadalara hazırlıq işinin təşkili ilə bağlı bir sıra təkliflər səsləndirilib. Daha sonra beynəlxalq olimpiadalarda yüksək yerlər tutmuş gənclərə Təhsil Nazirliyinin təşəkkürnamələri və hədiyyələr təqdim olunub.